Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Bugünkü qonağımız Azərbaycan Demokratiya və Rifah Hərəkatının rəhbəri Qubad İbadoğlu. Qubad bəy, xoş gəlmişsiniz studiyamıza. Xoş gəlmişsiniz olsun, Kamran bəy. Qubad bəylə biz antikorrupsiya tədbirləri barəsində danışacağıq. Bildiyimizə görə bu yaxınlarda Londondaydınız və orada geniş bir tədbir keçirildi və siz də o tədbirdə iştirak edirdiniz. Nələr qərarı alındı və bunun Azərbaycana aid olan hissələr bizim üçün də maraqlıdır? Buyurun. Əvvəla qeyd edeyim ki, tədbir çox yüksək səviyyədə təşkil olunmuşdu. Yəni 50-dən çox ölkənin dövlət başçıları və prezidentləri, eyni zamanda hökumət başçıları iştirak edirdi və tədbirdə əsas aparıcı iki ölkə idi. Biri Böyük Britaniya, ikincisi də Birləşmiş Ştatlar və ona görə də Böyük Britaniya David Cameronun və eyni zamanda Amerika Birləşmiş Ştatları isə dövlət katibi John Kerry'nin timsalında demək olar ki, tədbirin aparıcı şəxslərinə və liderinə çevirmişdilər. Və tədbirdə həm də beynəlxalq təşkilatlar təmsil olunurdu. Yəni beynəlxalq səviyyədə bilirsiniz ki, bir neçə təşkilat var ki, bu antikorrupsiya məsələlərinə məşğuldurlar. O cümlədən o təşkilatlardan biri də şəffaflıq, beynəlxalq şəffaflıq təşkilatıdır və eyni zamanda ədalətli vergi şəbəkəsidir və maliyyə cinayətlərinə qarşı mübarizə təşkilatıdır. Eyni zamanda mədən sənayesində şəffaflıq təşəbbüsüdür. Yəni bu tipli kifayət qədər önəmli və beynəlxalq səviyyədə şəffaflıq təşəbbüslərinə qoşulan və bu təşəbbüsləri İndiyə qədər müvəffəqiyyətlə həyata keçirən beynəlxalq güclər də bu toplantıya qatılmışlar. Və toplantının gedişində bəlli oldu ki, həqiqətən buradan ciddi gözləntilər var. Çünki bilirsiniz ki, toplantıdan əvvəl həm də Panama sənədləri açılmışdı və Panama sənədlərinin açılması ilə bir antikorrupsiya istiqamətində müzakirəni aktuallaşdırmışdı. Ayrı-ayrı ölkələr, o cümlədən də Birləşmiş Ştatlarda, Böyük Britaniyada və digər dövlətlərdə belə müzakirələr artıq Panama sənədləri dərc olandan sonra xeyli intensivləşmişdi və bu da yeni çağırışlar, yeni mesajlar tələb edirdi. Buna görə bu antikorrupsiya qlobal sammitindən də gözləntilər çox idi və mən hesab edirəm ki, gözləntilərin böyük bir qismi özünü doğrultdu. Çünki tədbirin gedişində çox ciddi mesajlar verildi, çox əhəmiyyətli çağırışlar edildi və mesajlardan biri ondan ibarət idi ki, mülkiyyət sahibliyi istiqamətində açıqlamalar olmalıdır və mən hesab edirəm ki, bunun üçün həm də ona görə bu əhəmiyyətlidir ki, mülkiyyət sahibliyi məsələsi artıq demək olar ki, mədən sənayesində şəffaflıq təşəbbüsünün də gündəliyində var və biz bu istiqamətdə müzakirələrimizi Peruda başlamışdıq, Limada beynəlxalq konfransı keçirəndə o istiqamətdə müəyyən qərarlar qəbul eləmişdik. Amma burada daha konkret demək olar ki, 6 ölkə bir mənalı şəkildə mülkiyyət sahibliyinin açıqlaması ilə bağlı təşəbbüsə qoşuldu. Onlar içərisində Böyük Britaniya var, Fransa var, Hollandiya var, Əfqanistan, Nigeriya və Keniya var. Eyni zamanda ondan sonraki dövrdə Avstraliya bu təşəbbüsə qoşulmaqla bağlı bəyanat verdi və bəlli oldu ki, artıq 7 ölkədə demək olar ki, ölkə ərazisində fəaliyyət göstərən həm şirkətlərin, həm də ki, mülkiyyət sahibi olan fiziki şəxslərin məlumatları İctimai çatan olacaq və bunlar dərc ediləcək. Bununla bağlı artıq heç bir gizli məlumat olmayacaq. Və bunun da əsas məqsədi ondan ibarətdir ki, həqiqətən xüsusilə də mədən sənayesində fəaliyyət göstərən şirkətlərin əsas deməli sövdələşmələri gizli xarakter daşıyır və bu gizli xarakter daşımağına görə həmin dövlətlər və eyni zamanda həmin dövlətlərin xalqları da təbii ki, ondan bəhrələnə bilmirlər. Ona görə də kimlər ki, həmin şirkətlərin fəaliyyətinə bəhrələnirlər, onların sahibliyi bilinməlidir və bəlli olmalıdır və onların sahibliyi ilə bağlı məlumatlar dərc edilməlidir və bu təşəbbüs, hesab edirəm ki, kifayət qədər ciddi dövlətlər, o cümlədən həm Böyük Britaniya, həm Fransa, həm də Hollandiya tərəfindən dəstək qazanması onu deməyə əsas verir ki, bu davamlı olacaq və digər ölkələr də buna qoşulacaq. Düzdür, gözlənti vardır ki, Birləşmiş Ştatlar da bu təşəbbüsə qoşulacaq. Təəssüf olsun ki, Birləşmiş Ştatlar hələ buna hazır olmadığından, yəni John Kerry'nin çıxışında bu təşəbbüsün qoşulma istiqamətində bir bəyanatla rastlaşmadıq. Amma bir təbliğə götürəndə bu təşəbbüsün genişlənəcəyinə heç bir şübhə yoxdur. Və mən sizə deyim ki, ümumiyyətlə bu gizli sövdələşmələr və bu şəffaflığın olmaması, korrupsiyanın geniş miqyas alması səbəbindən aparılan hesablamalar göstərir ki, inkişaf etmiş ölkələrdə hər il 1 trilyon dollar vəsait itirilir. Və hətta mən konkret fakt edə bilərəm ki, Konqo Demokratik Respublikasında bizim mədən sənayesində şəffaflıq təşəbbüsündə həyata keçirdiyimiz pilot proqramlar çərçivəsində bəlli olmuşdu ki, 2010-2012-ci illərdə həmin
ölkədə mülkiyyət sahibliyinin açıqlanmaması ucbatından 1 trilyon 36 milyard dollar vəsait gizlədilmişdir. Yəni bu mülkiyyət sahibliyinin təbii ki açılması son nəticədə həm büdcənin vergilərinin vaxtı-vaxtında təmin olunmasına imkan verir, həm də müəyyən mənada mülkiyyət sahibliyi üzərində nəzarət hüququnun deyək ki, siyasilərdən, o cümlədən hakimiyyətdən kənarda olmasına şərait yaradır. Yəni bunun üçün əsaslar yaranır. Mən sizə deyim ki, artıq biz mədən sərəsinə şəffaflıq təşəbbüsü olaraq həm də 2016-cı ilin fevral ayında Lima şəhərində keçirdiyimiz qlobal konfransda da qərara gəldik ki, bu il mədən sərəsinə şəffaflıq təşəbbüsünə qoşulan 51 ölkə üçün mülkiyyət sahibliyinin açıqlanmasına keçidlə bağlı bir yol xəritəsi hazırlanmalıdır və bu yol xəritəsinin reallaşdırılması istiqamətində müzakirələr getməlidir və biz 2020-ci ildə bütün üzv dövlətlərdə mülkiyyət sahibliyinin açılması ilə bağlı məsələni məcburi bir norma kimi, bir standart kimi tətbiq eləməyə başlayacaq və bu 2020-ci ildə hesab edirəm ki, çox uzaqda deyil, bir neçə ildən sonra mülkiyyət sahibliyinin açılması məsələsi Azərbaycanda da Azərbaycan mədən sahəsində şəffaflıq təşəbbüsündə fəaliyyətini davam etdirəcəksə, təbii ki, Azərbaycanda da həyata keçirilməsi əsas olan normalardan, məcbur normalardan birinə çevriləcək. Digər bir istiqamətdə orada qərar offshore zonalarda olan sərmayələrlə bağlı idi və bu offshore zonaların nümayəndələri də həmin konfransda iştirak edirdi. Məsələ bununla bağlı mən sual verəcəkdim sizə. Çünki korrupsiyalaşmış pullar, ümumiyyətlə çirkli pullar offshore zonalarda şirkətlərdə gizlədilir. Bununla bağlı hansı qərarların olduğu barəsində soruşacaqdım sizdən. Əvvəla deyim ki, offshore zonalardakı qərarların həyata keçirilməsi üçün təbii ki, onların oradakı nümayəndələrin iştirakı və eyni zamanda onların müəyyən öhdəliklər götürməsi çox vacib idi. Amma təəssüflər olsun ki, bütün o offshore zonaların təmsilçiləri orada yox idi. Məsələn, tədbir özü Britaniyada keçirilməsinə baxmayaraq, British Virgin adaları orada iştirak eləmirdi və eyni zamanda bu tədbirdə deyək ki, offshore zonalarından Bermuda adalarının nümayəndəsi vardı, Kayman adalarının nümayəndəsi var idi. Amma digər offshore zonalardan da nümayəndələrin təmsilçiliyi çox vacib idi. Amma təəssüflər olsun ki, hamısının təmsilçiliyinə nail olmamışlar. Amma orada olanlar təbii ki, offshore zonalarda da bu gizli sövdələşmələrin və şirkətlərin fəaliyyətindən, deyək ki, dövlətin və yaxud da bütövdə büdcənin itkiləri ilə bağlı xeyli müzakirələr getdi. Mən qeyd eləmək istəyirəm ki, bu istiqamətdə əsas qərarlardan biri elə məhz tədbir Böyük Britaniyada keçirildiyinə görə, Böyük Britaniyada bilirsiniz ki, həm Uelsdə, həm də ki, İngiltərədə kifayətdir böyük mülklər var və bu mülklərin sahibləri barəsində məlumatlar hələ də ictimaiyyət çatan deyil və bununla əlaqədar olaraq Kamerunun çıxışı yadda qaldı. Çünki o qeyd elədi ki, biz Londonu artıq beynəlxalq çirkli pulların yuyulması mərkəzlərindən biri kimi birinə çeviriblər və biz Londonu bu çirkli pulların yuyulması mərkəzlərindən təmizləyəcəyik və bunu təmizləmək üçün Londonda olan təxminən 100 min ətrafında olan mülklərin hər birinin sahibləri haqqında məlumat ictimaiyyətə açıqlanacaq və bilinəcək ki, həqiqətən bu mülklərin sahibləri kimdir və mülklər kimlərə məxsusdur və təbii ki, bu da çox ciddi bir bəyanat idi. Bilirsiniz ki, bu bəyanatın arxasında həm də bir Rusiya qarşı, bir Çinə qarşı olan müəyyən mənada təzyiqlər var. Çünki orada əsas mülklər Rusiyadan və Çindən olan mənsub, yəni mənbəyi bilinməyən pullar hesabına mülkiyyətlərdir. O baxımdan orada təbii ki, Azərbaycandan da mülkiyyətlər var və Azərbaycan vətəndaşları da Londonda kifayət qədər, Uelsdə kifayət qədər mülkiyyətlər alıblar və bu böyük mənada əgər Rusiya və Çini əhatə eləyirsə, kiçik mənada həm də Azərbaycan da bu prosesdən kənarda qalmayacaq və hesab edirəm ki, azərbaycanlıların da oradakı mülkiyyətləri ilə bağlı, mülkləri ilə bağlı məlumatlar açıqlanacaq. Və nəhayət bir üçüncü bir blok məsələlərdə müzakirə olundu. Bu da oğurlanmış pulların xalqa qaytarılması ilə bağlı. Və qeyd edeyim ki, Nigeriyanın prezidenti çox yaxşı çıxış elədi, çünki Nigeriya həqiqətən bu istiqamətdə ciddi işlər görməyə başlayıbdır və Nigeriyanın prezidenti Muhammadi Buhari öz çıxışında qeyd elədi ki, artıq proses gedir, nəticələr var və o Nigeriyadan oğurlanmış əsasən bilirsiniz orada neft pullarıdır, söhbət neftgərlərinin bir qismi ölkədən çıxarılmasından gedir, oğurlanmış pulların demək olar ki, ölkəyə qaytarılması istiqamətində ciddi proqres əldə ediblər. Ümumiyyətlə qeyd olundu ki, dünyanın 4 ölkəsində son illər bu istiqamətdə proqres var. Onlardan biri də bizim qonşu respublikalardan biri olan Ukraynadır, digəri demək Şri Lankadır və eyni zamanda Tunisdir və Nigeriyadır. Təcrübəni öyrənmək lazımdır. Bu ölkələrin təcrübəsi düşünürəm ki, Azərbaycan üçün də çox əhəmiyyətlidir. Çünki Azərbaycandan kifayət qədər vəsaitlər kənara çıxarılıbdır və bu çıxarılmış kapitala görə bugün Azərbaycan iqtisadiyyatı da əziyyət çəkir və biz özümüz də
bilirsiniz ki, iqtisadiyyatın iki durumda ciddi sərmayələrə ehtiyacımız var, amma təəssüflər olsun ki, ölkədən çıxarılan vəsaitlər kapitallaşıbdır, onları indiki halda, yəni pul vəsaitləri olaraq ölkəyə qaytarma imkanları yoxdur, amma mən düşünürəm ki, bu istiqamətdə işlər görmək imkanları var və Azərbaycan da həmin ölkələrin təcrübəsindən yararlanmalıdır. Siz bütövlükdə mənim gəldiyim qənaət bundan ibarət oldu ki, Kəmran bəy, bu dünya ümumiyyətlə yalnız qloballaşmır. Dünya həm də belə deyək ki, şəffaflaşır. Artıq heç nəyi gizləmək mümkün deyil. Birimiz otururuq deyək ki, Afrikada orada, Azərbaycandakı hətta yaşadığımız evin içini görə bilirik. Məsələn, Birləşmiş Ştatlarda çox maraqlı sistemlər tətbiq olunurdu. Onu artıq öz telefonundan da müşahidə edə bilirsən. Evə müşahidə edən qurğular quraşdırırdı və sən kənarda olanda da öz evindəki deməli, vəziyyəti görə bilirsən, izləyə bilirsən, müşahidə edə bilirsən. Yəni, indi nə isə gizlətmək mümkün deyil. Ola bilər ki, əvvəllər mümkün idi müəyyən sənədlərlə, müəyyən mənada indiki qədər internet inkişaf eləməmişdi, informasiya açıqlığı yox idi. Amma indi artıq başqa bir dövrdür və bu dövrün də öz tələbləri var. Mən hesab edirəm ki, həmin antikorrupsiya sammiti də o dövrün tələblərinə irəli gələn bir qlobal tədbir idi və bu qlobal tədbirdə də kifayət qədər ciddi mesajların verilməsi də artıq onu deməyə əsas verir ki, Azərbaycan da bu prosesdən kənarda qala bilməyəcək. Azərbaycan da öz beynəlxalq şəffaflıq təşəbbüslərində müəyyən mənada bəhrələnməlidir və mən düşünürəm ki, bu bütün mülkdə Azərbaycan xalqı üçün lazımdır. Bu günlər Azərbaycanlara bilirsiniz ki, mülkiyyət sahibliyi məsələsi vacibdir, çünki yenə də mədən sənayesində fəaliyyət göstərən şirkətlər arasında gizli sövdələşmələr var. Azərbaycanda da offshore şirkətlərlə əlaqələr və eyni zamanda offshore şirkətlərə sərmayələr bu istiqamətində müəyyən şübhələr var və müəyyən gizli məqamlar var. Çünki ölkədə həm rəsmi, həm də qeyri-rəsmi olaraq kapitalın bir qismi də offshore zonaya axıbdır. Azərbaycanda da pulların ölkəyə qaytarılması məsələsi aktualdır və bu baxımdan mən Antikorrupsiya Qlobal Sammitinin həm də Azərbaycan üçün ciddi dərslər verdiyini deyə bilərəm. Offshore zonaların bu tədbirə münasibəti məlum oldu. Dediniz ki, bir çoxları qatılmamışdılar tədbirə. Yəqin ki, dəvətli olublar, qatılmayıblar. Çünki onlara sərf etmir bu belə bir tədbirlərin keçirilməsi. Panama Papers sənədləri açıqlananda da orada bir çox, belə deyək, prezidentlərin, ölkələrin prezidentlərinin və hətta yüksək postdan vəzifəlilərinin adlarını gördük. İndi ola bilsinmi ki, bu tədbirdə təklif olunan təkliflər və yaxud da ki, qərarı alınan qərarların qarşısını həmin o sənədlərdə adları olan məmurlar və yaxud da ki, prezidentlər öz güclərini və səylərini birləşdirərək alsınlar? Mən doğrusu düşünmürəm. Təbii ki, bunun üçün müəyyən təpkilər olacaq, müəyyən mənada bariyerlər yaradılacaq. Çünki bu bir çox şirkətlərin, xüsusilə də transmilli şirkətlərin maraqlarına cavab vermir. Offshore zonalarda sərmayə qoyan kifayətlər böyük şəbəkələrin maraqlarına cavab vermir. Ayrı-ayrı siyasi hakimiyyətə malik olan fiziki şəxslərin maraqları çərçivəsində deyil və onların bu istiqamətdə müəyyən fəaliyyətin həyata keçirilməsinə bariyerlər yaradacağı istisna olmur. Amma düşünürəm ki, əgər burada Birləşmiş Ştatlarla Böyük Britaniyanın birgə mövqe ortalığa qoyub və eyni zamanda öz deməli, nüfuzlarından istifadə edərək beynəlxalq şəbəkələri bura cəlb etməklə fəaliyyət göstərəcəksə, o halda yəqin ki, o bariyerləri onlar aşa biləcəklər. Çünki artıq yeni təşəbbüslər həm də beynəlxalq şəffaflıq təşkilatlarından gəlirdi. Məsələn, mən deyim ki, bu kifayət qədər tanınmış təşkilatlardan biri ədalətli vergi şəbəkəsidir. Onlar artıq yeni bir indeks hazırlayırlar və bu indeks deməli, dünya ölkələrini cəlb eləyəcək, xüsusilə də bu çirkli pulların yuyulmasına cəlb olunmuş ölkələrdən söhbət gedir. Həmin indeksdə maliyyə təhlükəsizliyi reytingi müəyyənləşdirəcəklər ki, onlar müəyyənləşdirəcəklər ki, hansı ölkənin dəki reytingi nə qədərdir. Və bu ölkələrin nüfuzuna təsir eləyən məsələdir. Bu beynəlxalq reyting son nəticədə hər bir ölkələrin reputasiyasına təsir eləyən və ölkələr də ki, öz siyasi hakimiyyətləri ilə təmsil olunur və siyasi hakimiyyətlər də təbii ki, bundan ziyan çəkəcəklər. O baxımdan mən düşünürəm ki, müəyyən bariyerlər olsa da, müəyyən maneələr yaradılsa da, amma bütövlükdə prosesin qarşısını almaq mümkün olmayacaq. Və nəzərə alaq ki, digər bir istiqamətdə mədən sənayesində şəffaflıq təşəbbüsü qlobal səviyyədə, yəni öz üzvlər arasında mülkiyyət sahibliyinin açıqlanması ilə bağlı ciddi artıq qərarlar qəbul edib, artıq iş planı var, yol xəritəsi var və bu gələcəkdə addım-addım həyata keçiriləcək, 2020-ci ildən isə tam şəkildə tətbiq olunmaya başlayacaq. Bilirsiniz, əsas məsələ ondan ibarətdir ki, bu təbii sərvətlərdən kimlər bəhrələnirsə, bu adlar açıqlansın da, burada gizli nə var ki?
Yəni biz bilməliyik də bundan qazanan kimdir, bundan qazanılan vəsait hara gedir və necə xərclənir. Və burada hətta bizim mədən sərhəsində şəffaflıq təşəbbüsündə qəbul etdiyimiz qərarlara görə biz yalnız adamların adlarını, onların vətəndaşlığını deyil, həm də onların da ki, təmsil olunduğu təşkilatın adı, onların da ki, təvəllüdü, onların siyasi mənsubiyyəti məsələlərini də gündəmə gətirmişik. Yəni bunlar mədən sənəsində şəffaflıq təşəbbüsü üzrə hesabata daxil olacaq. Artıq bir çox ölkələrdə bunun örnəkləri yaradılıbdır. Çünki biz mədən sənəsində şəffaflıq təşəbbüsü çərçivəsində 12 pilot ölkə seçdik. Onların ikisi bizim regiondan idi və digər ölkələrdə bu prosesə cəlb olundu və başladıq onu pilot qaydada tətbiq eləməyə. Bizim regiondan Qırğızistan və Tacikistan idi. Düzdür, Qırğızistanda müəyyən nəticələr oldu, amma Tacikistanda nəticə ala bilmədik. Amma bütövlükdə biz bunu öyrənirik, biz bunu tətbiq eləyirik və biz bunu onun dərslərindən nəticələr çıxararaq daha geniş şəkildə tətbiq eləmək üçün hazırlaşırıq. Bunun üçün Azərbaycanda da artıq yerli səviyyədə proseslərə start verilibdir və mən sizə deyim ki, mədən sənəsində şəffaflıq təşəbbüsünün çox tərəfli qrupunun son iclasında bu məsələləri biz müzakirəyə çıxartdıq və qərara aldıq ki, növbəti iclaslarda konkret olaraq yol planının hazırlanması istiqamətində işlər müzakirə olunsun və biz də həmin o mülkiyyət sahibliyinin açıqlanması ilə bağlı prosesə hazır olmaq üçün konkret addımlarımızı müəyyənləşdirək və bu istiqamətdə lazım olan sənədləri açıqlayaq və hazırlayaq. Və burada müəyyən bizim çətinliklərimiz də var. Çünki Azərbaycanın mövcud qanunvericiliyi mülkiyyət sahibləri haqqında informasiyanın açıqlanmasına imkan vermir. Hətta mən sizə deyim ki, mövcud qanunvericilik ölkədə hətta vergi ödəyicilərinin nə qədər vergi ödəməsi ilə bağlı məlumatların dövlət və mərkəzi hakimiyyət orqanları tərəfindən açıqlanmasını qadağan edir. Yalnız vergi ödəyiciləri özləri açıqlama verə bilərlər ki, bu ildəki dövlət büdcəsi nə qədər vəsait ödəyiblər. Biz Vergilər Nazirliyinə müraciət eləyəndə ki, hansı şirkət nə qədər vəsait ödəyibdir, Vergilər Nazirliyi deyir ki, bu məlumat kommersiya sirridir və biz bunu açıqlaya bilmərik. Hətta bununla bağlı qanun da var. Təbii, kommersiya sirri haqqında qanunda müvafiq dəyişikliklər olunubdur. Həmin dəyişikliklərə görə yalnız vergi ödəyicilərinin vergilər barəsində məlumatları deyil, bütövlükdə şirkətlərin təsisçiləri barəsində məlumatları da açıqlanmasına qadağa qoyulubdur və həmin deməli kommersiya sirri haqqında qanuna görə təsisçilər haqqında məlumatlar da ictimai əlçatan deyil. Yəni bu baxımdan isə bilirəm ki, Azərbaycanda ilk növbədə biz bir hüquqi ekspertiz aparmalıyıq. Hansı qanunların mülkiyyət sahibliyinin açıqlanması ilə bağlı problemlər yaratdığını müəyyənləşdirməliyik. Sonra isə həmin qanunlarda müvafiq dəyişikliklərin edilməsi üçün parlament qarşısında iş qaldırılmalıdır və parlamentdə onu nəzərə alaraq Azərbaycanın beynəlxalq təşəbbüsdə iştirakını əsas götürərək həmin qanunların o mövcud tərəflərə uyğunlaşdırılması istiqamətində işlər görülməlidir. Bəs ona görə biz 2020-ci ilə hədəf götürdük. Çünki biz hesab elədik ki, parlamentlər üçün vaxt lazımdır. Müzakirələr təbii ki, qısa müddətdə yeni qanunların hazırlanması, müzakirələrin aparılması və qəbul olunması mütərəqqi dəyişikliklər çox əhəmiyyətlidir. Bu baxımdan da mən hesab edirəm ki, ümid edirik ki, o vaxta qədər də Azərbaycan mədən sənayesində şəffaflıq təşkilatının üzvü olaraq qalacaq və bu təkmilləşmələr Azərbaycana da şamil olunacaq. Mən də çox ümidliyəm, çünki bilirsiniz, indiki halda görsənir ki, beynəlxalq təşəbbüslərdən, beynəlxalq inteqrasiyadan bəhrələnməklə də ölkəni inkişaf etdirmək mümkündür. İndi biz daxili potensialımızı neftin üzərində qurmuşduq. Uzun müddətdə neftin qiymətlərinin həm yuxarı olması, həm də neft hasilatının yüksək olması səbəbindən ölkəyə valyuta gəlirləri gəlirdi və indi ondan çətinlik çəkmirdi. Amma indi isə artıq o imkanları itiririk və getdikcə həmin imkanlar məhdudlaşır. Bu halda bizim əsas məsələlərimizdən biri beynəlxalq ticarətdən və beynəlxalq təşəbbüslərdən, beynəlxalq inteqrasiyadan qazanmaq olmalıdır və biz onlardan da bəhrələnməliyik. Yəni burada qazanmaq yalnız söhbət maliyyə maddi mənasında getmir. Yəni bugün Azərbaycanda əgər faydalanan adamlar, əgər bundan bəhrə götürən adamlar bu mədən sənayesindəki fəaliyyət barəsindəki məlumatları və gəlirləri açıqlamırsa, təbii ki, buradan itirən iş növbədə dövlət büdcəsi olur və eyni zamanda Azərbaycan xalqı olur və bu bütövlükdə Azərbaycan üçün də bir resursdur və biz bu resursu, mən nəzərdə tuturam ki, beynəlxalq inteqrasiyadan bəhrələnmək resursunu qiymətləndirməliyik və çalışmalıyıq ki, Azərbaycan mədən sənayesində şəffaflıq təşəbbüsündə qalsın. Hətta Azərbaycanın açıq hökumət tərəfdaşlığında bərpası istiqamətində işlər getməlidir və bu məsələlər həm mədən sənayesi şəffaflıq təşəbbüsü çərçivəsində, həm açıq hökumət tərəfdaşlığı müstəvisində öz müsbət həllini tapmalıdır. Azərbaycan hökuməti bu alternativləri dəyərləndirməlidir. Çünki bu bütövlükdə Azərbaycanın həm də mütərəqqi dünya inteqrasiya olunması üçün çox vacib məsələdir. Azərbaycanın beynəlxalq reputasiyasına təsir göstərən məsələdir. Azərbaycanın kredit investisiya reytinginə təsir göstərən məsələdir. Mən ümid eləyirəm, təbii ki, əminliklə danışmaq çox asan deyil. Çünki Azərbaycan hakimiyyətinin
təmsil eləmirəm. Təbii ki, bu istiqamətdə yekun sözü onlar deyəcəklər. Amma indiyə qədər də bilirsiniz ki, açıq hökumət tərəfdaşlığına bağlı qərara Azərbaycan hakimiyyət nümayəndələrinin hələ də reaksiyası yoxdur. Çox maraqlıdır ki, bu boyda hadisə baş verir ölkə ilə bağlı. Qərar qəbul edilir, amma onun bir şərhi yoxdur, onun bir izahatı yoxdur. Bəlkə onu düzələnməyiblər, bəlkə onu təsdiq eləmək lazımdır. Bəlkə bizim açıqlamağa ehtiyacı olan kifayətli məlumatlar var ki, onu qərar qəbul edənlər bu barədə informasiyasızdırlar, amma təəssüflər olsun ki, hələ də indiyə qədər münasibət bildirilməyibdir. Bu da ondan irəli gəlir ki, ölkədə bu məsələlərlə bağlı fəaliyyətin koordinasiyası çox zəifdir və eyni zamanda ayrı-ayrı adamlar hansı ki, bu məsələlərə cəlb olunublar, onlar məsuliyyəti öz üzərindən götürməyə hələ də hazır deyirlər. Qubad bəy, bir məsələnin də önə çəkildiyi vurğulandı həmin tədbirdə. Fikirlərdən biri də bu idi ki, bu tədbirin keçirilməsində məqsəd odur ki, həm də beynəlxalq terrora dəstəyin qarşısı alınsın. Çünki offshore zonalarda, ümumiyyətlə şəffaf olduqda haradan qazanırsan və hara pul ödəyirsən, bütün bunlar şəffaflaşdırılmalıdır. Offshore zonalarda isə bütün proseslər gizli formada gedir və heç bir sənəd yayılmır və beynəlxalq terrorun da oradan maliyyələşdiyi barədə şübhələr var. Bununla bağlı hansı təkliflər səsləndirildi orada? Əvvəla, deyim ki, tamamilə doğrudur ki, burada iki məqsəd idi. Əslində, bir məqsəd ondan ibarətdir ki, və bu şəffaflıq, bu hesabatlıq, bu məlumatların dərc olunması iqtisadi inkişafa töhfə versin. Çünki bunun son nəticəsi həm də insanların yaşayışının yaxşılaşmasından da özünü göstərə bilər. Amma ikinci çox vacib məsələlərdən biri siz dediyiniz kimi terrorun qarşısına alınması üçün terrorçuluqla mübarizə istiqamətində fəaliyyətlərin əlaqələndirilməsi üçün də bunun müəyyən qədər hesab edirəm ki, tövbəsi ola bilər və bu baxımdan da orada da dəfələrlə belə çağırışlar oldu ki, bu günləri həmin maliyyə vəsaitləri son nəticədə terrorun maliyyələşdirilməsinə yönəlir və o vəsaitlərin açıqlanması həm də terrorla qarşı mübarizənin gücləndirilməsinə xidmət edəcək və bu baxımdan həm şəffaflıq, həm hesabatlıq, həm də böyük mənada demokratiya ümumiyyətlə, terrorla bağlı risklərin azaldılmasına xidmət edir və mən düşünürəm ki, yanaşma düzgündür. Müzakirələrin gedişində də qeyd olundu ki, antikorrupsiya məsələsi əhəmiyyətli məsələdir. Məsələn, mən xatırlayıram ki, Əfqanistanın prezidenti Xani çıxış elədi və qeyd elədi ki, biz korrupsiyanın mübarizəni yalnız seçkidən seçkiyə bir mübarizə kimi qiymətləndirmirik. Çünki bu dəbə düşübdür. Bir çox ölkələr yalnız seçkiyə gedəndə bu arada danışırlar, amma onlar hesab edirlər ki, korrupsiya ilə mübarizədə şəffaflığın və hesabatlığın yaratdığı imkanlardan geniş istifadə eləmək lazımdır. Və ümumiyyətlə, mən sizə deyim ki, o korrupsiyanın terrorçuluqla əlaqəsi istiqamətində ciddi qeydlər oldu ki, hansı ölkədə korrupsiya varsa, orada terror təhlükəsi daha yüksəkdir. Hansı ölkədə avtoritarizm varsa, orada terror təhlükəsi daha yüksəkdir. Ona görə ilk növbədə demokratikləşmə, eyni zamanda antikorrupsiya istiqamətində şəffaflaşma və hesabatlıq məsələləri həm də deyərdim ki, terrorçuluqla mübarizənin əsas vasitələrindən, əsas alətlərindən biri kimi təqdim olundu. Bəzən belə bir tədbirlər keçirilir, bir görüntü yaratmaq naminə ki, bax, biz korrupsiya ilə mübarizə aparırıq, bizim məqsədlərimiz var, amma sonradan yaddan çıxır elə gedir. Yəni, bu mübarizənin nəticəsini biz görmürük. Sizdə nə təəssürat yaratdı? Bundan sonra dünyada korrupsiya ilə mübarizə səmimi olacaq mı? Kəbran bəy, çox mürəkkəb sualdır. Çünki bu istiqamətdə həqiqətən elan olunmuş bu çağırışların, eyni zamanda verilmiş mesajların reallaşdırılması üçün bir cavabdehlik də olmalıdır, bir məsuliyyət də olmalıdır. Hansı ölkələrdə ki, hansı dövlətlərdə ki, orada xalqın tələbkarlığı var və o orada xalq prosesdə iştirak edir, ictimai iştirakçılıq məsələləri həqiqətən həyata keçirilir o ölkələrdə, nəticələr olacaq. Və təbii ki, o ölkələrdə korrupsiya bayaq dediyim kimi siyasi proseslərdə dəbdə olan bir mövzu kimi müəyyən seçkilərdən seçkilərə gündəmə gəlirsə, o ölkələrdə bu görüntü xarakteri daşıyacaq. Və mən düşünürəm ki, qlobal səviyyədə prosesdə qoşulan ölkələr nəzərə alsaq ki, Böyük Britaniya, Fransa və eyni zamanda Avstraliya, ABŞ və Hollandiya kimi ciddi ölkələr həm də ciddi şəkildə cəmiyyətə malikdirlər və həm də o cəmiyyətin tələbkarlığı, cəmiyyətin eyni zamanda yaratdığı o mühit formalaşdırdığı şərait son nəticədə o korrupsiya ilə mübarizənin davamlı olacağına deməyə əsas verir. Amma o ölkələr ki, indi mən Nigeriya barəsində baxmayaraq ki, yeni prezident çox yaxşı çıxışlar elədi və o öz çıxışları ilə də
xeyli ciddi təşəbbüslərin yaranmasına yol açdı. Çünki bu əslində inkişaf etməkdə olan ölkələr üçün vacib bir məsələdir. İnkişaf etmiş ölkələrdə də korrupsiya var, demirəm. Ümumiyyətlə, heç bir ölkədə demək olmaz ki, korrupsiya sıfır səviyyəsindədir. İnkişaf etmiş ölkələrdəki korrupsiya ilə inkişaf etməkdə olan ölkələrdəki korrupsiya arasında çox ciddi fərqlər var. Amma inkişaf etməkdə olan ölkələrdə, indi deyək ki, Nigeriyada və yaxud da Əfqanistanda hələ o cəmiyyət formalaşmayıbdır. Hansı ölkələrdəki o cəmiyyətdə formalaşır paralel olaraq, yəqin ki, görüntü olmayacaq. O, həqiqətən əməli bir iş olacaq və ortalıqda da nəticə görə biləcəyik biz. Ümid edək ki, görəcəyik. Təşəkkürümü bildirəm, Qubad bəy. Gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün. Çox sağ olun, mən də sizə minnətdaram. Sağ olun. Aktual verilişinə bugünkü qonağı Azərbaycan Demokratiya və Rifah Hərəkatının sədri Qubad İbadoğlu idi. Burada bugünlük verilişi yekunlaşdırırıq. Növbəti görüşlərə dək salamat qalın.